insanları yaşat ki, dövlət yaşasın. Bu şuar Azərbaycandakı siyasi məhbusların həyatından bəhs edən Son Söz kitabının təqdimat mərasimində səslənib. Təqdimat mərasimində ölkəni tanımış ictimai siyasi xadimləri, söz və fikir adamları, ziyalılar, partiya və təşkilat rəhbərləri, əf sərəncamı ilə azadlığa çıxan keçmiş siyasi məhbuslar və onların ailə üzvləri iştirak ediblər. D18 hərəkatının təşkil etdiyi təqdimat mərasimini açıq elan edən hərəkatın sədri Ruslan İzzətli Son Söz kitabının 4 kateqoriyadan ibarət olduğunu dilə gətirib. O bildirib ki, bu kitab siyasi məhbusların gələcək nəsillərə tanıdılması baxımından olduqca əhəmiyyətlidir. Ruslan İzzətli əlavə edib ki, Son Söz kitabı 2007-ci ildən sonra həbsxanada dünyasını dəyişən və məhbəs həyatından sonra dünyadan köçən siyasi məhbusların həyatından bəhs edir. Təqdimat mərasimində çıxış edən müsavat başqanı Arif Hacılı bildirib ki, məhbəsdə olan siyasi məhbusların həyatı boşa getməyib. Çünki onların çəkdikləri əziyyət Azərbaycan cəmiyyətinə və gələcək nəsillərə xidmət edir. Bu baxımdan siyasi məhbusların son sözlərini və onlar haqqında qısa məlumatları özündə əks etdirən Son Söz kitabının ərsəyə gəlməsi siyasi məhbuslara verilən dəyərin kiçik bir nümunəsidir. Daha sonra tədbirdə söz alan Müsavat Partiyasının keçmiş başqanı İsa Qəmbər söz gedən kitabı ərsəyə gətirənlərə təşəkkürünü bildirib. O, xalqın son sözünü deyəcəyinə əmin olduğunu vurğulayıb. Nardaran hadisələrinə görə həbs olunan inanclı siyasi məhbus Abbas Hüseynin batısı Yasəmən Hüseyn isə çıxışında bildirib ki, 2020-ci ildə Azərbaycanda heç bir siyasi məhbusun olmayacağına və onların azadlığa qovuşacağına ümid edir. Təqdimat mərasimində çıxış edən digər şəxslər də bu kitabın Azərbaycan cəmiyyəti üçün əhəmiyyətindən söz açıblar. Son Söz kitabının gələcək nəsillər üçün faydalı bir mənbə olacağını dilə gətiriblər. Siyasi məhbusların son sözlərini və...